Kanala abone olmağı və bildirişlər açmağı unutma. Nəy, davay, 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 nəy? Amıq, tez bura vur, aşağı yuxarı tez vur, tez vur, tez vur. Ha. Buna bax, amıq. Ha, gözlə. Ha, bunu necə yığışdırım, ha? Ha, bu pişim tə. Sonra da, sonra da, mən hoppan, çoxu çoxu fırlandı, bax bura vurasın, görsən bax bura. Kimə lap yuxarı hoppanım oradan. Oradan hoppanıb, o bordura girməliyim. Всё, блядь, тема. Раз, два, Basında denen ki bastım. Ay bile ama. Ama hiç çok böyle kayf almamışım oyundan özüm ölüm. Ay bile bir de bir de. Bir de elemeliyim. Ay ama bak bir de ne. Görürüm. Arkaya düşürüm diyorsun. Davay. O bir amıq çatın deyə. Nə istəyir ki səndən düymə basmaq? Yox, elə bir də. Ay bilə lomka. Davay ha. Həmən yoxlayım bir dəfə. Gəl, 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 başqa tərəfdən elə, oradan elə, buradan dəymə. Ay gəl yoxlayım bir dəfə mən gəl. Ay daha yox da yox, mən istəyirəm, mən eləmək istəyirəm, mən eləmək istəyirəm. Elə. Davay, dat. Yox. Uhu! Dalba yapsan sen bu neydi? Gözü tərpənmə, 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 tərpənmə da! Bu ne niye tərpənsən? Tərpənmə, tərpənmə. Ben dalba yapsam brat, aşağıdakı portal yok, yukarıdakı portalı değişmek lazımdır. Ha, dakik. Oy bled. Ты чат. Ай, мазда, чат, чат, фэри вордун, пилмадан. Ай, бля. Мак, сат нанды. А, ама алынмады. Ай, ой, орда калмалсан. Йо, дюймэн актив эладым. Дэр ки, саатнан активләштир. Нэ? Дэр ки, саатнан активләштир. Яны, саат лазымды, тәцил эләмэ лазымды. Бура вор, мэнди, окей, мэн тез базармайжам. Çatdı. Aa, bildim amıq, bildim, bildim. Tez dəyişəsən. Tez dəyişəsən. Bir dələ, bir dələ. At, at, at. Gözü, bildim, bildim, bildim. Çox çıxın özün elə. Yəni, sən hoppa mən eləyəcəm. Davay. Ay, bilə, ha tərəfdən düymə. Davay. Ay, bilə, sorry. Ay, sən nətər noob adamsan, hə? Adımdan çıxdı bilmədən sənə. Çox poxluq elədim. Bayaqdan tərəflədim məntiqi. Ay, sox çıxı da səhv, sağla sol yadından çıxır hansıdır. Qaşay, sör. Sör, sör. Ay, hoppa, ha. Ay, top. Ay, da ləzzət eləyir, hep sör, dəyişmir. Hokkabazlıq testi yapıyorsunuz, deyin. Hokkabazlıq? Gəl. Gəl, qutardıq. Amma qutardıq, gəl, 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 bırax onu, bırax, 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 qutarmışıq. Ay, topu özünə aparmaq olmaz. Səd. Gəl, ə! Gəl, daş kağızı qayçı, gəl. Ay, bilə. Ədə sıxıçsinə. Nə pis elədin? Kisdən, yaxşıca bura. Sondur, daha qır elə burdan. Al sana qapaq, of! Sən kisdən deyə qəsdən uduzdum, kisdən bir də kisdən. Hə, yaxşı, az danış. Ay, dur, süpür burdan. Az dur, cəhənnəm ol. Bu nə də? Tramplin? Ay, bilə, nağardın? Fisiyo da belliysəm, fisiyo. Всё, keçdi. Nə tez, elə bu? Aha, başa düşdüm. Ayda, ikinci tramplin lazımdır. Aha, okey, gözlə bir dənə. Dəymə, dəymə, dəymə.
Ama kıyarsan. Kıyar değil. Portal koy bura. Portal koy bura. Koydum git hoppan. Aylon kapıra vur portalı. Hoppan da hoppan sen hoppan. O tarafa vuramıram. Ama çeş bu yüzden. Korkma. Ay kişi koymuşam ben koymuşam. Tullan. Nubun elinde kalmışam iyi. Ay tüsü Gördün mü? Bilmem. Aa sen onu koydun oraya. Okey okey sarı. İndi ben girmeliyim. Bana ne cazı şey diyor. Gel birden koymayayım sen. Sorry. Ala. Koyardın keçerdim de brat. Ha indi kes. Sen elə. İndi sen elə kırmızısı ama yok gözde. Gözde düz. Koydum da koydum. Gözde. Koymuşum mamı koymuşum. Let. Hada. Ah, все. Все, да, düzelim sen, все. Gelin de sen de. Geldim. Hadi, ben zorum. Gel. Gördün ne zeladım? Gel, demir götüne kuzu keserim, gel. Amık, burada portal koymak lazımdı ve haradan çıkmalıdır. Böyle ihtimal buradan çıkmalıdır. Hoppan portala. Test edelim, görelim. Qıraqdan bak, gör ne olur. Ben şimdi çetirsin. Zor. Düş hele. Ben buradayım. Düş. Bu düz koşuldu. O divar açılmalıdır. Okey sen burada dur. Allah aşağı. Orada kabakta kubik var ya onu götürme. Aa başa çıkayım. Dur orada. Tak. Buraya düşmeliyik biz. Oraya çatmalıyık. Ha vso. O sakla onca. Değme. Burası sakla. Ben tuttum temanı. Gördün? Bak bu temadır. Ara gittin ha. Kişine rahat olma. Görmüsen haradayım. Aha. Şimdi ben orada dursam böyle xaşil olasın öyle sen. Aaa. Amık düş aşağı. Amık bağladın beni lomka. Ay lomka. Abi aç göret de. Gözde bir tane. Aa bildim ne kadar lazımdır. Gördün? Karopka mende. Kaşşaysan gel. Portal aç. Portal lazım de ver de uzat buradan götürürüm. Abi ha. Sokoyorum. Aşağıda nəsə var idi. Buranı bak bu. Harasan? Bunu eləmişik. Orada olmalıyıq 2 metr. Yuxarıdakı qaldı bizə. Nə də yuxarıdakı? Nə var ki orada? Keç şeydən, mən keçdim yerdən. Oy. Hardan keçdin sən? Keç prosopan orada ən başdakı nopan. Aa gözlə. Başım ağrıdı. Bura portal qoy bura. Bura qoy. Qoydum. Bir de ya başda qoy, birini də başda qoy. Düz məntiqli. Aha. İnsan qarşı. Bildim. Sən indi qarşı tərəfə qırmızı qoyasan. Yo, babi sen ter belirleyek. Ora hoppanmaq üçün belirlemeliyik. Ben burası sarı koyuram. Ama belə çıxdığında yox olur. Belə bilmirəm onda. Sen böyle... Haa düz. Çıxsın elə. Bəxçin elə. Bəxlədiyin elə. Hə. Yaxşı. İndi tem olacaq bu. Bilirəm. Oradan girib bursundan çıxacaq. Ay sağ ol. 2020-ci il girdiyi kimi ha? Ben söylüyorum. Peki ben nece çıkacağım, girecem? Gel. Bir ha. Gel. Açtım yol, gel. Aa, öpürüm, brat. Hop! Böyle şey görmüşsün ama. Onu bak, reks elədim. Nikitojnu özün sən ha, bizim reksimiz zordu. Uy da ona bak.
Çoğu insanlara oxşuyursunuz. Biz robotuq, biz onlardan ağıllıyıq. Gəl. Amma gözləyə, bunu eləmədən olmaz getmək. Şaaaat, getdi. Bir ki, Brofist yox, ne Brofist istəyirəm mən. Ala, açılır. Give me Brofist. Of, söhtülər bizi, brat. Amma ki, belə krutoy adamlar görürsən bizim ki, biz very... Dream Team. O, Dream Team. Dream Team, bləd. Aperatur. Ala, nə deyir orada, qulaq assan ona. Suçulmasız, ay bləd. Atsanız da düz geçseydin. Ne bak? Ala yok, ora yok. Dəqiq sox da yer be. Düm düz elə, mən sən o qarşı tərəfə tulladım. Hoppana! Niyə? Gör nətər. Gördüm. Və yenə. Dapa yox. Bir dəfə oxuyum ara. Ay bəla, portal var imiş o gözlə. Deyir bir dəfə oxuyum ara. Eyni şey eləyir. Ala, portalı yerdə qoyardım, mən də hoppanardım da, keçərdim o bir tərəfə. Ay, qayıt bura. Mənə tək keçim, yaxşı, buradan keçərim. Gömə hardayım? Belə qal orada. Kvadrat kubik qoymaq sən... lazımdır bura. Center gəldim bura. Bir qəbis hara getməliyik. Mən bəxtən fikirləşirəm ki, bəs biz hara gedəyik. Gözdə, burada iki dənə veriblər bunu. Buradan girir, oradan çıxır. Bunu əslində solda keçmək olar. Ay, sağ ol! Gətim Team Job'u gördün, Team Job'u gördün. Team Job, bilə. Tak, kubikı da attı, ona bax. O, vurar. Tak, başa düşmədim. Bir də vur düyməni. Vurdum. Bir də vur düyməni. Kubik xarab vurdum. Olur. Kubik ne xarab olur? Amık? Kubik arası deyir, xarab olur. Gözü kubik özüm əllə götürüm. Abi, sövbət. Götür, görüm. Hayda! Gözlə. Sən portalını yığışdırdın deyə el oldu. Bir də göndər, bir də göndər, bir də göndər. Kubiki göndər. Ay, gözlə, demə, mənlikdi bu. Hana bu yapmamır. Axırıncı mı? Son moment elədim ya, amma inansan, son momentdə. Zorsan, brat. İndi mən orada... Bir də sənsiz keçəmərəm. Əsas məsələ mənim keçməyimdir. Əsas məsələ ay sağ ol, sənə keçməyindir indi. Bax, gözlə qov fikirləşəm. Ay, qayıt orada həminki şeylə, prostitusiya. Hə, düzdür, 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 düzdür. Mən sağ portal qoymuşam orada. Amma, inansan, bax sən o bandı neyi, sən yerə düşəcəkdir. Mən son moment onu elədim, o axırıncınıyım da kubik nalında. Mən sağ güvəndim, brat. Gözü yumulu güvəndim sənə, prost. Ooo, brat. Tarzan, brat. Bıyk. Keçdik. Gəl. Of. Bilə. Uyda. Acıdan, hoppanacam, ye. Uyda. Uy, kubik atır və kubik çatır. Ay, geri qayıtma olur falan. Aa, vəsə, tutdum temanı, vəsə, asandı, bu asandı. Görmə. Vəy, bunun mənası bir olmalıydı da. Kubiki açmaq lazım ki, kubik sırasın. Aa, geri mən bunu nəqardım, əylənmək üçün. Hə, prost əylənirik bu belə. Bəq, pis sırasında əylənmək üçün. Amma ləzzət elir, aa. Dayanmaq istəmirəm, bak. Olar bu videonun 5 dəqiqəsi belə geçsin. Burada deməli nəsə olmalıdır. Ala, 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 alınmadı. Mən ya burada portal olmalıdır. Ala, yox, gözdə dana, gedim kubik çeyliyim. Kubik oradadır ki, amıq. Kubik o düyməsi oradadır. Aa, vur düyməsini onda. Mən də deyirəm, kubik anı.
Burası kubika bak, kubik gör ne var. Hadi bak portal onsundu. Hani portal onsun, çatmır portala. Aa! Amık. Gözde. Tulla davay. Gözde. Tulla test, tulla. Ay çeşittim. Ha hele. Tutmak istedim de Gözde. Gözde bundan sonra açın da, bundan sonra açın da. Hay Allah, elediğimiz için. Öyle ha. Ama timing'i tutmalıyız. Davay, tulla. Bu ya. Yo, ben tuttum diyorsan. Ama lap lap ben uzakta olanda tutulamaz sana. Yes! Geç. Amık temadı. Amık zordu. Gördün mü? Genius mi amık? Gördüm. Gerçekten Mark genius'ti. Mark tuvalete gelip gelenden sonra genius. Tuvalete gelen, tuvalete gelenden sonra ben genius. Ya. Tulla. Yok ama klap uzakta olduğunda tutulamalısın. Vso. Ay bile. Ala. Fuuu. Görsün amık. Mark genius'tı. Gagan genius'tı. Gel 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 gel. Elektron götüne kuzu keserim. Gel. Çak beşlik, şart. Rofi statsana kimi hələ ki çak beşlik. Tak, birinin yerini tapdıq, birinin yerini tapdım. Nə buradına çıxır? Hala bunlar da nə buradına çıxır, ikisinə də vurmaq lazımdır. Tak, dəymə. So, bildim. Bir elə. Okey. Gözden indi mən də harası qoymalıyam da, axırıncını. Amık. Tullanmalısan da bayaq tullandığın kimi. Sən də tullanmalısan da, iş durasıdır. Hə, hardan tullandın ki sən? Davay, söt, ikimiz də tullandıq, sən buna devam buna. Üç. Davay. 2 1 Qəşəy. Qəşəy. Aha, lazer. Aha, bu nəsə oca biraz çətinləşdi. Lazer olan hər şey çətindir. Bura nədir, buranı açmalıyıq? Lazeri nətərsə bura şey eləyə bilərik. Ooo! Ne vardı? Ooo! Ben hiç nelemedim, özü o harap oldu. Hepsi o, benim meredeceğim. Yok, oraya, oraya, onun... Bu da qıraqlarda durmak olur da, niye şey değilsin? Su açıldı. Yo, biraz yukarı. Davay tez ol, tez ol, öleceğim indi ben. Ne varım burada? Şin gör. Şin gördün? Yok. Görülmeli iş yoktu çünkü. Ötürün görülmeli iş yoktu. Bak ben tuttum temanı. Bir de la. Da her şeyi. Ama bu kalkır, sürat yığmalıyım da bundan. Davay tez ol. Öleceğim indi. Uf. Su aktardın. Su gelebilirim. Gel de gel. Aa bak Tim Job gel buraya çak beşli bile. Oh kaşak çeştik bunu. Hop şak. Babat çeşti ya biz de bunu. Biyom. Hay bile. Vur. Git oraya. Elemeli. Git vur oranı yine. Bam. Bam. Gel.
Bile, ben de burada kaldım. Okey. Ca! Düş! Ama bildiğim iş bu hoppancı lazımdı bize. Düştü amık! Çatmı sana, sağa bakıram buradan. Ana kubik. Ha, koy kubik icatırım, biz niye tupuyuk? Biz niye tupuyuk, kubik var burada. Kubik bize ne arayacak, öyle danışırsan. Ha, başa çıktım. Hıyar! Kaç! Hay dalba yok. Harbiden yokluyum görüm hani kubik dair. Dair. Şimdi çatmayacağım çünkü maraqlanırdım ki dəyəcək yoksa yok. Dalba yok. Ay bilirim, geçitlenmiştim birinci defa, niye maraqlanırdım ki mən? Kaç! Aslında her yolunu bilirim, prosto deyim biraz eziyet çekesem. Kapını aç, kapını aç, güzelleceğim. Kapını aç. Toplay. Ben ya hoplandım bundan. Kapını aç. Yok, kayıtları özüm çatacağım. Ma ver onu, ver onu bura. Dur süpür. Yakından portal, o, ay bir tupoyam. Zarfası tupoyam ey. Ayda. Gördüm de Tula. Tula da hep kubiki. Get da get girişe dalbo yap yanımda ne durmuşsan. Ben bildim mi? Ben baştan portala koymuşam. İndi tupo içimi kaçmak istedim yasa portal koymak evazına. Dalba yop. Dalba yop. Ey küstüm kaldım burada. Ha. Şak. Gel şey eliyek taş kağız kayıt oynayak. Davay gel. Yok. Ay bilya. Nitya, Nitya. Nitya, davay. Sen. Davay. Ay bilya istemiyorum. Of, of. Niye baktınız? Ne bileyim burad. Real hayattaki kahramanını eks ettirir. Real hayatta hiç vakit ulduz mu ne vakit işte orası. Kim ha ulduz mu sen? Sertoş. Tak. Akırda bizi yine patlatacaklar hele. Bu ne deyim? Aha. Burada kubik var. Bir, iki. Neyisin amık? Bakıram, analiz edirəm buraları. Tak, buradan aşağı düşmək olur. Ne deyir? Məqsəd nədir? Nə deyir GLaDOS? Çirtiyoş tapmalısıdır. Çirtiyoş tapmalıyıq. Vse, ondan sonra da partlayacaqlar bizi. Həmişə həkkim. Amık, mən bildim. Sən bunun üstünə hopmamalısan, göydə tutmalısan. Yaxşı. Bayaqdan mən nə eləməyə çalışıram bəs? Onda denə nə vaxt hoppanım? Hoppan. Lap indi. Gözlə kubik gəlsin hoppan. 3, 2, 1. Kubik gəlmədi. Ya heç nə olmadı. Xeyr, qayıt bura. Yox, sən tez elədin. Gözlə, bir dənə düyməni vur. Düymənin davranışına baxın. Nə düyməsini? Hədə vur divardakı düyməni. Bura gəlir. Yo, divardakı düyməni vur, baxın bir dənə. Ala. Aha, başa düşdüm. Başa düşdüm. Timing. Nə var toplanım dənə? Vur da vur, vur. Davay. Yes! Qəşək! Genius! Hələ orada ilişdim, ilişməsəydim tutmazdım. Bak biz belə genius ya. Tak, burada. Ay sağ tutdun temanı. Hə, nə deyir? Hə, buradan hara? Buradan hara amıq? Gör arda nə açılır. Keçid hardadır çıxış yani. Valla bilmirəm. Bax indi mən tuturam bunu, gör hələ nə dəyişir. Fikir ver hələ, xəritəyə bax. Aa! Siqnalizasiya.
şey yoxlamaq istəyirəm. Aa, ventilator işləyir. Ventilatorun nə xeyri? Dayanır, ventilator dayanır. Aa, bu. Amma bir dənə möhkəm şey vur, möhkəm nəmiş şey, sinyi vur. Hara vurum? Burada sənin portalın var, elə oradan keçim. Sinyi vur bir dənə. Lazım deyil. Lazımdır. Aa, vur. Uy bile, dayandır. Dayandır deyirəm. Alma, danağarım, sıraz dayanmır. Davay, tullan. Aynə tullan, xiyar hələ təzə yaranmışam. Aa, vso. Auto Horizon Zone. Görürsən məni, tabı sıx. Burad, keçir orada. Feni işləməyini keçir. Feni işləməyini keçir. Nə işləməyini? Vot, fan shutdown. Hə, mən ora nətər shutdown eləyim. Yenə basılı saxla, yenə tut laziri. Qarşında nə var o? Fan shutdownun qabağında nə var? Qabağını göstər onu. Onun qabağını göstər, qarşısını. Valla, qarşısı işlə. Portal lazımdır qoymaq. Portal qoymaq lazımdır. Fanın qabağına, baba, fan shutdownun qabağına. Birini portal qoymaq. İkincisini ara qoymaq lazımdır bəs. İkincini gör, pəncərə... Pəncərdən alınmır. Elə bir yer olmalıdır ki, mən tuta biləm oranı. Bildim. Ya. Burası yoxlamaq istəyirdim, onun üçün deyim. Sən lazeri, bir dəqiqə. Bir dənə portalı qoymağa yer tapamırıq. Sən öl, gözlə. Acın portal, bilət, gözlə. Oy, hara tutsun sən? As, bə bunu bəxtə elə də. Tutdum da, indi aşağı biraz. Sağa, bax, tabı sıx sağa bura, sağa o izi, bu izi. Dənələr biraz yaxın dur. Biraz sağa, bura, ora, bura. Sola, sola elə. Azca sola elə. Azca sola. Ayysa o. Görsən, geniyik bilək biz. Biz geniyik, gəl bu yüzə. Hoppam bura. Gəldim burad yanına. Və indi burad ən xoşladığım bir şey. Gəl bura, gəl bura. 3 2 1 1 Amak gözlə, bunu eləməliyəm. Ya irəldə də, irəldə. Yox, burada bu yanındayım da. Pilləkəndir bəlkə onu görmür. Ha, disk. Blə, disk kaptana. Davay, ölməmişdən əvvəl çak beşdik. Orada sənə. Küstüm mən lan. Bilmirəm. Gözüyüm löhbədə nə deyir. Donut, upload. Amma məndə yox oldu ya, məndə oyunda onu da əməl edəcəm. Niyə?